Halk artisti, tanınmış gitara ifacısı Rafiq Hüseynov'un ölümünden sonra bazı faktlar üze çıkıp. Big Az, Baku TV'ye istinaden haber verir ki, Rəmişin müalicə aldığı Bakı Sağlamlıq Mərkəzindən həm gitara ifaçısı, həm də onun xanımı Gülü Hüseynovanın koronavirus olduğu bildirilib. Bakı Sağlamlıq Mərkəzindən həmçini deyilib ki, Mart ayının 27-sində, 29-unda və aprelin 3-ündə Rafiq Hüseynov və Gülü Hüseynovadan Bakı Sağlamlıq Mərkəzində yaxmalar və analiz götürülüb. Cavab isə müsbət çıxıb.